Məşğul oluram. Mənim üçün müğənni ümumiyyətlə Azərbaycana gəlməyib. Yeganə adamam ki, bütün günü mətbəxtə. Bəli. Ancaq əllər hamısı mətbəxtədir. Zəhmətdə işdə. Özüm öz xanımım, öz qulluqçum. Hamısı özüməm. Necə deyim? Sənətimlə də təbii ki, məşğul oluram. Gözəl əl işləri deyirəm. Bu yaxında görəm kimsə Instagramda yazır ki, deyəsiz oxumağı qoydunuz qırağa, bitdi oxumaq, bitdi. Bitdi oxumaq, cincik-mıncıqlarla məşğulsuz. Yəni, amma bilənlər bilir, bilməyənlər də qoy bilsin. Mən hər zaman nəsə kəşf eləməyi, nəyəsə məşğul olmağı, yəni yaxşı bir işlə məşğul olmağı hər zaman mənim bu hobbim, adətimdir. Nələrsə düzəldim, nələrsə icad eləyim, nələrsə fikirlə. İcad düzdür, dünyada böyük dahilər bəli icadlar eləyiblər. Elə icadlardan yox, amma öz ampulamda bacardığımdan bəli. Mən belə ümumiyyətlə yaradıcı bir insanım. Ola bilər ki, 7-8 ay, 1 il bir işlə məşğul olum və sonra o bitsin, keçin bir başqa işlə məşğul olum. Yəni, bu mənə Allahdan verilən bir istedaddır. Mən bununla bacarmıram. Yəni, bunu Allah mənə veribsə, gəlirsə mənə, mən o işi görməliyəm. Yaxşı mənada. İndi ola bilir, indi ürəyim belə istəyir, gəlincikilər düzəldirəm. Ürəyim istəyir, əl işlərin başqa, yəni bizim milli gəlinciklərimizi, milli adət ənənəmizə uyğun olan atributları düzəltmişəm. Ola bilir, modellərdən tutmuş, saç düzümündən tutmuş. Amma şairlərin qabağında üzr istəyirəm şairələrində. Hərdən birdən biraz da cizma qara yazmışam. O da o qəlbimin sözləridir köçürmüşəm. Vərəqə, sonra nə deyim, yəni əlimdən çox işlər gəlib, yəni bacardığım.